Mən bilmirəm ki. Danışın, danışın, Hə. Digər məsələ mən düşünürəm ki vaxtında yaşadığımıza görə bunu, məsələn, qaçqınçılığı, köçkünçülüyü yaşamayan insanlar düşünürlər ki, orada da getdi, bastı, apardı Ermənistandan, vurdu, çıxartdı və burada oturdu. Belə deyil, belə sadə yoxdur. Ataların bir məsələ var, deyir ki, kənardan baxana döyüş asan da olur. Hə, biz indi mən onun o güc tərəfini dedim ki, biz gedib hansısa bir nöqtələri ələ keçiririk. Onların hardakı Xankəndi ətrafında hündürlüklərdəki bu terrorçular oturub müşahidə edirdilər. Onları ələ keçirməyimiz daha əslində az itki ilə baş verdi o bir gündən sonraki müddət ərzində. Eyni zamanda biz düşünək ki, ermənilər orada yaşayırlar. Tutaq ki, 40 min erməni Xankəndində, Ağdərədə, Xocalıda və digər məntəqələrdə yaşayırlar. Və biz də istəyirik ki, bunlar Azərbaycan cəmiyyətini inteqrasiya etsinlər. Təbii ki, orada silahlı dəstələr qalıbsa, yəni biz neytrallaşdırmamışıqsa, qalıbsa, qeyri-ixtiyarı onların təsiri altında olacaqlar və onların Azərbaycan cəmiyyətinin inteqrasiyası olsun. Gəlsin, məsələn, mən eşitdim ki, ayın birindən Asan Xidmətin Xankəndində fəaliyyəti başlayır. Sosial Müdafiə Nazirliyinin əməkdaşları orada oturublar. Yəni, bunlar əgər oktyabr ayının birindən fəaliyyətə başlayıblarsa və müəyyən ermənilər ki, gəlib Azərbaycan vətəndaşlığını qəbul etmək üçün müraciət edirlərsə, deməli, ermənilərin həmin ərazidən çıxması çox vacibidir ki, həmin ermənilər Azərbaycan vətəndaşlığını qəbul edən, bizim qanunlara uyğun olaraq hərəkət edən, davranışını quran, həyatını yaşayan, işləyən ermənilərin daha tez bizim vəsiqəni, yəni ki, şəxsiyyət vəsiqəsini əldə etməsi və bizim qanunlara tabi olması üçün bir müddət ermənilərin həmin ərazidən çıxması çox vacibidir. Və eyni zamanda həmin o ermənilər ki, çıxandan sonra qayıtma anlayışı vardır. Məsələn, tutaq ki, Azərbaycan xüsusi xidmət orqanlarıdır, Daxili İşlər Nazirliyidir, Miqrasiyadır və s. Xankəndi ərazisində, ətraf yaşayış məntəqələrində ermənilərin qeydiyyatını aparır. Ermənilər yaşaya-yaşaya biz tutaq ki, girmişik, nəzarətimiz altındadır, bunların qeydiyyatını aparır. Təbii ki, ermənilər buna maraqlı olmayacaqlar, mani olacaqlar, həm də xüsusi qruplar ki, yoxdur ki, vaxtında cinayət törədiblər, onlar ümumiyyətlə imkan vermək istəmirlər ki, o dinc erməni, əgər dinc erməni anlayışı varsa, onlar Azərbaycan cəmiyyətinə inteqrasiya olsunlar. Bunlar sərhədi keçiblər və geri qayıtma anlayışı da var. Mən deyim ki, Məlahat xanım, o Ermənistan tərəfinin bəyanatıdır, Azərbaycan tərəfinin bəyanatlarıdır, ermənilərin gedəndəki onlarda müsahibə götürürlər, dindirirlər. Bütün bunların hamısını bir yerinə qoyanda belə bir nəticə çıxır ki, ermənilərin bir qrupu geri qayıtmaq fikirləri də var və geri qayıdacaqlar. Amma o ermənilər ki, onlar cinayət törətməyiblər, o ermənilər ki, dinç ermənilərdilər, onlar bizim bu 30-35 il ərzində əlləri bizim dinc əhalinin, əsgər və zabitlərimiz qanına batmayıb və bizim o işğal altında olan ərazilərimizi viran qoymayıblar. Yəni, bunlar hamısı sanki süzgəçdən keçirilərək geri qaytarılacaq və kim ki özü həmin cinayətləri törədiblərsə, onlar artıq həmin o sərhədi, yəni Laçından o sərhədi keçməyə cürət etməyəcəklər. Bunun özünü də düşünəndə, yəni bu əməliyyatın nə dərəcədə bir unikal olduğunu möhkəmləndirir ki, yəni fikir verirsiniz ki, bu söhbətlər mən o həyatı yaşadığıma görə mənim üçün tanışdı bu mövzular hamısı. Yəni ki, Ermənistan tərəfinə böyük ehtimalla hansısa bir razılaşma olub. Hə, bu Ermənistanın xeyri nədir ki, bir müddət ərzində o əhalini qəbul etsin. Və həm də bizim ən çox da biz onun xeyrini görəcəyik ki, əməliyyatı daha qansız qadası, daha az itkilər verməyinə və eyni zamanda torpağımızda, məsələn, ermənilər köçüb, biz hələ ki ermənilər qayıtmayıb, orada güc strukturların yerləşməsidir, həm də harda yerləşməsidir, miqrasiya xidməti olmalıdır, kömrükdür, sonra bizim həmin ərazidə təhlükəsizlik təmin etmək üçün o hündürlüklərə nəzarət etməkdir, o kommunikasiya xətlərinin çəkilməsidir, qaz, işıq, su və s. bunların özünün çəkilməsidir. Bunlar aylar zaman aparacaq, amma hər halda ilkin ermənilər ki qayıtmasını gözləyirlər, bu da beynəlxalq ictimaiyyət üçündür əslində, biz arzu eləyərik heç bir erməni də qayıtmasın. Necə ki, Qərbi Azərbaycandan onları
bizim deməli amansızcasına qovub çıxartdılar. Biz də arzulayırıq ki, sən öz haqqını alırsan. Amma istər-istəməz sivili yanlaşı var. Biz deməli bir siyasətçilərimizdən bəziləri deyir ki, məsələn biz bunun statistikasını aparmışıq və İsa Qəmbər dedi ki, Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri dedi ki, biz təklif eləmişik ki, simmetriya yəni metodundan istifadə eləsinlər. Nə qədər erməni burada yaşayırsa, bir o qədər də Azərbaycanlı öz dədə-baba yurduna qayıtsın Ermənistana. Və bu günləri mən əldə etdiyim məlumata görə artıq onun necə deyirlər, qeydiyyat məsələsi aparılır. Özü bir müddət əvvəldən aparılır ki, Ermənistandan köçən bizim soydaşlarımız artıq qeydiyyata alınırlar ki, nə qədər adam var, nə qədər adam geri qayıtmaq istəyir, nə qədər adam buna niyyətlidir. Onlar artıq bir çoxu dünyasını dəyişib, onların övladları var. Yəni bu zaman-zaman bu məsələnin də yəqin ki, bir axarınca yerini məsələni tutacaq. Və mən sadəcə bir məqama toxunmaq istəyirəm icazənizlə. Deməli, Əvəz bəyin fikirlərini çatdırmaq istəyirəm. Çünki Əvəz bəy elə bir vəziyyətdə, elə bir şəraitdədir ki, o necə deyərlər, dediklərini, mövqeyini heç kəs çatdırmır məndən başqa. O məhkəmə prosesi zamanı, deməli, şəhidlərimizin ruhunu xatırladı, andı və bir dəqiqəlik sükutla dedi ki, hamımız ayağa qalxaq, hətta hakimlər belə ayağa qalxdılar, siz də oradaydınız və şəhidlərimizin ruhunu andıq və məxsusi olaraq qeyd etdi ki, bu çox böyük qələbədir, biz suverenliyimizi bərpa elədik və buna görə də xalqımızı təbrik etdi. Dedi ki, bu çox gözəl bir əməliyyatdır. Yəni, bizim, mən bilirəm ki, bizim tamaşaçılarımızın bir çoxu Əvəz bəyin mövqeyi onlar üçün maraqlı olduğu üçün mən bunu işlətməyə özümdə borc bildim və dedi ki, bu davamiyyətli olmalıdır və biz bir dəqiqə də olsun dayanmamalıyıq. Artıq həqiqətən də böyük nailiyyətlər əldə edirik və bunu da davam eləyərək müəyyən o söhbət eşi antiterror əməliyyatlarından getmir. Həm də sizin dediyiniz qanuni tərəfləri var ki, məsələlərin bunları dayanmadan həll etmək lazımdır. Və mən Əvəz bəyin də fikrini çatdırmış oldum. Mən Məlad xanım, elə həm Əvəz bəy maşallah elə orada da o görsəsindən, o vətənpərvərlik, o hissi ilə, o ədalətsizliyə qarşı ki, həmişə durub. Yəni, bir, o Əvəz bəyi mən orada gördüm və mən çox düşünürəm ki və arzu edirəm ki, yaxın uzun müddət keçməz Əvəz bəy də və digər bizim siyasi dustaqlarımız da həbsxanadan azad olunanlar və eyni zamanda bayaq sizin rejissorunu mən elə söhbət edirəm, deyirəm ki, Azərbaycan hakimiyyəti son 3 il ərzində deyək də 44 günlük müharibə, ondan sonra gücünə görə Laçında biz sərhədi əslində bağladıq, nə mənədə bağladıq, nəzarətə götürdük də körpün üzərində sərhəd buraxılış məntəqəsinin qurulması və üçüncü olaraq ki, bu sentyabr ayının 19-dan 20-sinə keçən gecə bir gün ərzindəki bu əməliyyatı yenə həyata keçirdi və davamı. Bütün bunlar 3 il ərzində, 3 il ərzində deyək də baş verən hadisələrdir ki, 3 il ərzində bu baş verən hadisələr hakimiyyətin xüsusun onun zirvəsində duran bu dövlətin məsuliyyətisi keçirən hər bir kəsin 200 illik tariximizdə belə şanlı bir səhifədir. Yəni bu 3 illik bir şanlı bir səhifədir və biz xalq olaraq da bunu yaşadıq. Həm də çox məğrur duyğu hisslərini biz keçiririk, həqiqətən yaşadıq. Mən düşünürəm ki, bax Xankəndində indi ola bilər ki, bəzi məqamlar mənim ola bilər ki, unudum. Xankəndi əməliyyatı özü, bax bugünkü əməliyyatı, bu əslində təqribən 4000 kvadrat kilometrin elə deyək ki, bir gün, iki gün ərzində nəzarətə keçirilməsidir. Həm də yenə o şəhidlərimizə biz Allah rəhmət diləyirik, səbir diləyirik onun ailələrinə. İtkilərimiz var. Amma biz dərinə gedəndə bu hadisələrin o həcmini, miqyasını götürəndə biz daha çox itki verə bilərdik. O itkilərdən kifayət qədər qaçıldı. Mən nəyə gətirirəm? Yəni, hakimiyyət həqiqətən bugün xarici siyasətdə, Qarabağ istiqamətində sanki bir komanda formalaşıb
insanların beyninin, şəxsən mən çox həssasam, ancaq bu dərəcədə unikal unikal yanaşmanı, unikal əməliyyatı gözləyə bilməzdim. Görürsünüz, Əvəz bəy də həbsxanada ola ola onu duyur. Biz də açıqda ola ola daha geniş təbii ki duyuruq, bilirik və qiymətləndiririk və bu da bizim borcumuzdur. Mən nəyə gətirirəm? Hakimiyyət olsun, onun müəyyən güc qolları olsun ki, bəziləri özlərini də istəyirlər ki, zirvədə hesab etsinlər. Əvəz bəyin həbsxanaya atılması, Elnur Şükürovdur, sonra artıq bir ildən çoxdur. Bəxtiyar Haciyevdir, İlham Aslanoğludur. Sonra Nazım Bəydəmirlidir, sonra Qubad İbadoğludur və digər bizim siyasidir. Əslində bunların hamısı siyasi tutaqlardır. Nətər bu erməniyə, ermənin arxasında duran sən bu gücə qalib gəlmisən və eyni zamanda həqiqətən xarici, belə deyim ki, ictimaiyyət bizə o dərəcədə üstümüzə gələ bilmir. Çünki fakt vermirik. Bu əməliyyat həyata keçirəndə mən bayaq əslində onu gətirmək istəyirəm ki, həmin o əks qüvvələrin, Fransa olsun, Avropanın bəzi güc mərkəzləri olsun, yaxud da Ermənistanda o cinayət törədən Kaçaryanın komandası, Sarkisyanın olsun, kimlərin komandaları ki, bunlara fakt vermədən din şəkildə sən öz torpağına sahiblik edirsən. Yəni bunları həyata keçirən komanda, hakimiyyət, bu siyasi tutaqları nəyə saxlamışsan tutaqlarda? Sanki başqa bir qüvvədir. O mümkündür, təbii ki, başqa bir qüvvədir. Sanki başqa bir qüvvədir ki, insanlar arasında narazılıq yaradır, xalqı prezidentə qarşı eləyir. Elə bir məxsusi olaraq çalışırlar ki, məsələn, elə məsələlər var ki, fikirləşirsən ki, bir söhbətlə bu məsələni həll eləmək mümkündür. Bu qədər ajiyataj yaradıb, Avropanın beynəlxalq təşkilatlarına şikayətin aparılması, getməsi. Hər zaman Əvəz bəy deyirdi, mənim əgər inamım olsaydı, Azərbaycan məhkəmələri ədalətlidir, heç bir zaman Avropa məhkəmələrinə müraciət etməzdim. Yəni, biz Azərbaycanda o şəraiti yaratmalıyıq. Biz təkcə xarici siyasətimizi yox, biz təkcə artıq necə deyərlər, bu bir böyük, mühtəşəm bir addım oldu bizim sonuncu antiterror əməliyyatı. Yəni, bununla donmuş bir prosesi yenidən canlandırdıq. Doğrudur. Məlat xanım, bax, mən istəyirəm İlham Aslanoğlunun adı yaddan çıxıb, bilmiyorum, sizin dəyəsən efirdə o da gəl. Həmişə yox, xeyr, həmişə Əvəz bəy onu müdafiə eləyir. Tərtər hadisələri. Tərtər hadisələri bu hadisələrin əvvəlidir. Tərtər hadisələrində əgər o şər qüvvələr ona nail olmuş olsaydılar, nə 44 gün nə biz müharibədə qalib gələrdik. Nə sərhətimizə nəzarət eləyərdik. Nə də bugün Xankəndi. Yəni o məsələni nə üçün əlaqələndirirəm bu Ruhan müəllim? Bəlkə də biz Tərtərdən əvvəl bizdə olubdu aprel döyüşləri. Bəli. Aprel döyüşləri zamanı bizim ordumuz çox böyük şücaətlər göstərdi. Əskərlərimiz danışırlar. Bizim də o necə deyirlər, bizə də gəlirlər, danışırlar, bölüşürlər. Sanki həmin o əzmi qırmaq üçün Tərtər faciəsi törədilibdi. Cinayətləri törədilib. Və onun başında kimlər dayanır? Bugün də vəzifədədirlər. Ağrıdıcı odur ki, yəni dövlət olaraq gücümüz çatmır mı bu adamların yerini dəyişməyə? Yəni bunlar o qədər mi əvəz olunmaz adamlardır? Dəfələrlə Hikmət Həsənovun adı çəkilir. Düzdür mü Tərtər hadisələrində? Çəkilir Əzbər Qudarovun adı çəkilir. Dəfələrlə Xanlar Vəliyevin adı çəkilir. Yəni bütün bunların adı çəkilir. Və biz dönə-dönə, məsələn, bugün də mən sual verdim. Siz bunu daha yaxşı bilərsiniz bəlkə. Bəlkə Üzeyir Cəfərli də bunu məndən daha yaxşı bilər ki, bir gün içərisində biz nə üçün 200 nəfərə yaxın itkimiz oldu, şəhidimiz oldu. Yəni, mən bugün də o şübhə içərində qalıbdır ki, əgər bu adamlar Tərtər cinayəti törətməkdə, özü xüsusi siyahı əsasında, onu da bilin. Çünki Bəkir Orucovun deməli, yaxın adamları ilə biz əlaqə saxladıq. O dedi ki, Tərtər məsələsində adlar verilibdir ki, hansı adamlar gətirilibdir, işgəncə verilibdir və onları başına o hadisələr gəlibdir. Bu haqda da Bəkir Orucov Dövlət Təhlükəsizlik Xidmətinə məlumat verib. Çox ciddi məsələlərdir. Biz bu məsələni çözmədik Güloğlan müəllim. Bu məsələ çözülmüyüb. Bugün də həmin adamlar vəzifə daşıyırlar. Ona görə sual verir, ona görə etibarsızlıq var içimizdə, inamsızlıq var ki, nə üçün biz o qədər itki verməliydik? Çünki həmin adamlar bugün də, necə deyərlər, vəzifə daşıyırlar. Bəlkə ondan daha az itki verə bilərdik. Axı bizim dronlarımız var, bizim müasir silahlarımız var, sursatlarımız var. Biz nə üçün o qədər itki verməliyik? Qazanmışıq mı torpaqlarımızı, suverenliyimizi geri almışıq? O möhtəşəm bir, necə deyərlər, addımdır. Möhtəşəm bir hadisədir. Amma sevinə bilmirik, çünki şəhidlərimiz çoxdur. Doğrudur, Məlat xanım.